Axşamınız xeyir. Fevralın 11-də Niderland Krallığının polis əməkdaşları, Kanal Turan televiziyasının əməkdaşı Türkiyəli Azər Türkə onun və ailə üzvlərinin təhlükədə olması ilə bağlı xəbərdarlıq edib. Daha sonra polis, prokurorluq əməkdaşları ilə birgə onun evinə bir də gəlib və baş prokurorluğun təqdimatı əsasında hazırlanan sənəd göstəriblər. Türkiyəli Azər Türk deyir ki, həmin sənədə görə Azərbaycan hökuməti Avropa və Amerikadakı tənqidçilərini susturmaq üçün onların fiziki məhvinə hazırlaşır. Polis əməkdaşı burada kimlərlə ünsiyyətimin olduğunu, kimlərlə kontaktımın olduğunu, bu adamlara nə dərəcədə etibar elədiyimi maraqlandı və mən burada heç kimlə xüsusi problemimin olmadığını bildirdim. Yalnız tək problemimin Azərbaycan hakimiyyəti ilə bağlı olduğunu Niderland polisinə bildirdim. Türkiyəli Azərtürk özü də onun adının bu siyahıda niyə olduğunu bilmir. Mən düşünmürəm ki, bu adamlar Türkiyəli Azərtürkün Azərbaycanda inqilab eləyəcəyini, İlham Əliyevin hakimiyyətinə təhlükə yaratdığını düşünürlər, amma hər halda Azərbaycan hakimiyyəti illərdir Azərbaycan xalqını informasiya blokadasında saxlamaqda maraqlıdır. Biz bu informasiya blokadasını yaratmağı bacardığımız üçün ehtimal edirəm ki, İlham Əliyevin qəzəbinə tuş gəlmişik. Fəaliyyətimi dayandırmağımın mümkün olub-olmayacağını soruşdular və təbii ki, mən onlara izah elədim ki, mənim ölkəmdə anormal bir vəziyyət var və o vəziyyətin normala dönməsi üçün biz hamımız kollektiv surətdə çalışırıq və yəqin ki, vəziyyət düzələnə qədər də biz bu mübarizəni davam elətdirəcəyik. Polis və prokurorluq əməkdaşları dəfələrlə qeyd ediblər ki, Türkiyəli və onun ailə üzvlərinin təhlükəsizliyi təmin olunacaq. Türkiyəli Azərtürk Niderlandda mühazirə həyatı yaşayır və Azərbaycan hökumətini tənqid edən Xəbər Var proqramının müəllifi və aparıcısıdır. Onun idarə etdiyi YouTube kanalının 110 mindən çox abunəsi var. Hər həftə ölkə gündəmi ilə bağlı xəbərlər yayılır. Görəsən İlham Əliyev bu İmadəddin Nəsimini də 2020-ci ilə aparacaq, yoxsa yox?